Dekabrın 22-sində Prezident İlham Əliyev Azərbaycan Respublikası vətəndaşlarının 2021-ci il yanvarın 1-dən 30-nədək müddətli həqiqi hərbi xidmətə çağrılması və müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının ehtiyata buraxılması haqqında sərəncam imzalayıb. Azərtaç xəbər verir ki, sərəncama əsasən 2003-cü ildə doğulmuş və çağırış gününədək 18 yaşı tamam olmuş, habelə 1986-2002-ci illərdə doğulmuş, yaşı 35-ədək olan Azərbaycan Respublikasının silahlı qüvvələrində müddətli həqiqi hərbi xidmət keçməmiş, müddətli həqiqi hərbi xidmətə çağırışdan möhlət hüququ olmayan və ya müddətli həqiqi hərbi xidmətə çağırışdan azad edilməmiş Azərbaycan Respublikası vətəndaşları 2021-ci il yanvarın 1-dən 30-nədək müddətli həqiqi hərbi xidmətə çağırılacaqlar. Türkiyə Milli Müdafiə Naziri Hulusi Akar Qarabağda yaradılacaq ortaq mərkəzlə bağlı növbəti açıqlama verib. NTV xəbər verir ki, Türkiyəli nazir sülh məramlarının fəaliyyətinə nəzarət edəcək ortaq mərkəzdə tikinti işlərinin hazırda davam etdiyini deyib. Ortaq mərkəz barədə bir razılıq əldə edildi. Tikinti hazırda davam edir. Səlahiyyət müddətini Rusiya ilə müzakirə edəcəyik. 22 dekabr 2020-ci il tarixində Xarici İşlər Naziri Ceyhun Bayramov İndoneziya Respublikasının Azərbaycan Respublikasına yeni təyin olunmuş səfiri Hilde Hamidin etimadnaməsinin surətini qəbul edib. Xarici İşlər Nazirliyindən verilən məlumata görə Nazir Ceyhun Bayramov Azərbaycana səfir təyin olunması münasibətilə Hilde Hamidi təbrik edib və səfirə gələcək fəaliyyətində uğurlar arzulayıb. Azərbaycan və İndoneziya arasında mövcud olan dostluq münasibətlərini qeyd edən nazir bu əlaqələrin daha da inkişaf etdirilməsinin zəruriliyini vurğulayıb. Ölkələrin həm iki tərəfli müstəvidə həm də beynəlxalq platformalarda əməkdaşlığından razılıq ifadə olunub. İndoneziyanın Azərbaycanın ərazi bütövlüyünə hər zaman nümayiş etdirdiyi dəstək məmnunluqla qeyd olunub. Səfir Hilde Hamid Azərbaycan hökumətini və Azərbaycan xalqını ölkənin ərazi bütövlüyünün bərpa edilməsi və qələbə münasibətilə təbrik edib. 10 noyabr tarixli üç tərəfli bəyanatın bölgədə sülhün təmin edilməsinə xidmət edəcəyindən inam ifadə olunub. İndoneziyanın hər zaman Azərbaycanın ərazi bütövlüyünə hörmətlə yanaşdığını və bölgədə sülhün təmin olunması üçün bundan sonra da Azərbaycanın ədalətli mövqeyini dəstəkləyəcəyi vurgulanıb. Səfir İndoneziya Xarici İşlər Naziri xanım Retno Marsudinin salamlarını Nazir Ceyhun Bayramova çatdırıb. O, iki tərəfli münasibətlərin daha da inkişaf etdirilməsi üçün səylərini əsirgəməyəcəyini qeyd edib. Nazir Ceyhun Bayramov səfirə təşəkkürünü bildirib və Xarici İşlər Naziri xanım Retno Marsudi ilə telefon danışığına istinad edərək İndoneziya ilə dostluq və əməkdaşlıq münasibətlərinin daha da genişləndirilməsi üçün potensialın mövcud olduğunu vurğulayıb. Görüşdə tərəflər habelə qarşılıqlı maraq doğuran digər məsələlər müzakirə edilir. Türkiyədə gübrə taşımədən ocağından 3,5 milyon unsiya qızıl aşkar edilib. Bu barədə Haber Global məlumatı yayıb. Bildirilir ki, həmin qızıl 6 milyard dollar dəyərində hesablanır. Bakı Hərbi Məhkəməsində Ermənistan vətəndaşı Lyudvik Mkrtçyanın barəsində həbs qəti imkan tədbirinin seçilməsi ilə bağlı istintaq orqanının təqdimatına baxılıb. Report xəbər verir ki, hakim Elbəy Allahverdiyevin sədrliyi etdiyi prosesdə təqdimat təmin edilib və Lyudvik Mkrtçyan barəsində həbs qəti imkan tədbiri seçilib. Ermənistan tərəfində əsir olan azərbaycanlı əsirlərə işgəncə verməkdə təqsirləndirilən Lyudvik Mkrtçyana Cinayət Məcəlləsinin 113-cü maddəsi ilə ittiham verilib. Azərbaycan Respublikası Sosial Tədqiqatlar Mərkəzinin keçirdiyi sorğunun nəticələrinə görə əhalinin yarıdan çoxu hesab edir ki, bölgədə sülh həm Rusiya, həm də Türkiyə sülh məramlıları tərəfindən təmin edilə bilər. Report xəbər verir ki, sorğunun nəticələrinə görə bölgədə sülhün təminatçısı rolunda yalnız Türkiyə sülh məramlılarını görən respondentlərin göstəricisi 29%-dir. Bu missiyanın beynəlxalq sülh məramlılar tərəfindən təmin ediləcəyini cəmi 4,5% respondent qeyd edib. Yalnız Rusiya sülh məramlılarının bölgədə sülhü təmin edəcəyini respondentlərin 1%-i düşünür. 35,5% respondent Rusiya sülh məramlılarının bölgəyə gəlişinin nəticələrinin müsbət olacağını düşünür. Əsas motiv kimi bununla ermənilərin azərbaycanlılara qarşı təxribatının qarşısının alınacağı fikri yayılıb. İmzalanan müqavilənin şərtlərinin yerinə yetiriləcəyini 43,2% respondent qeyd edib. 44,6% respondent isə Rusiya sülh məramlılarının bölgəyə gəlişinin mənfi nəticələr doğuracağını hesab edir. Həmin respondentlərin əksəriyyəti Rusiya sülh məramlılarının daha çox ermənilərin maraqlarına xidmət edəcəyindən narahatdır. Narahatlığın ikinci səbəbi isə Rusiya sülh yaradıcılarının bölgəyə gəlişi ilə Qarabağda hərbi bazanın yaradılacağı ehtimalı ilə
bağlıdır 42,9%. Diqqət çəkən məqam odur ki, 19,9% respondent bununla bağlı fikir bildirməkdə çətinlik çəkib. Əhalinin 57%-i Türkiyə sülhməramlılarının bölgədəki postlarda Rusiya sülhməramlıları ilə birlikdə olması ilə ermənilərin qanunsuz fəaliyyətinin qarşısının alınacağını düşünür. Rəyi öyrənilənlərin 49,6% hesab bilir ki, imzalanan razılaşmanın şərtlərinin yerinə yetirilməsi təmin ediləcək. Təxminən eyni sayda respondent Türkiyə hərbi kontingentinin sülhməramlıların tərkibində yer almasını bölgədə dayanıqlı və uzun müddətli sülhün təminatı olaraq görür. Bunun diplomatik mərhələdə Azərbaycanın ərazi bütövlüyünün bərpasını və mövqeyini gücləndirəcəyini 33,8% qeyd edib. Sosial Tədqiqatlar Mərkəzi azərbaycanlılarla ermənilərin birgə yaşayışına və müharibənin yenidən başlamasına münasibəti öyrənmək üçün əhali arasında sorğu keçirib. Report xəbər verir ki, sorğuda təsadüfi üsulla seçilmiş 603 respondent iştirak edib. Sorğunun aparılmasında telefon müsahibəsi üsulundan istifadə olunub. Tədqiqat Bakı, Abşeron və 7 iqtisadi rayon üzrə Gəncə Qazax, Şəki Zaqatala, Lənkəran, Quba, Xaçmaz, Aran, Dağlıq, Şirvan, Yuxarı Qarabağ, şəhər, rayon və kənd əhalisi arasında aparılıb. Seçmənin sayı əsasında statistik xəta əmsalı 2,8%, əminlik dərəcəsi 95%-dir. Tədqiqat 2020-ci ilin 1-4 dekabr tarixlərində keçirilib, telefon zəngləri saat 10:00-21:00 arasında keçirilib. Sorğunun orta keçirilmə müddəti 12 dəqiqə 15 saniyədir. Sorğuda iştirak edən respondentlər əhalinin bütün sosial-demografik qruplarını təmsil edib. Əhalinin mühüm hissəsi 66,2% Qarabağın inzibati ərazilərində azərbaycanlılarla ermənilərin birgə yaşayışının heç zaman mümkün olmayacağını, 19,4% isə bir neçə ildən sonra mümkün ola biləcəyini düşünür. Cəmi 4,8% respondent hesab edir ki, bu yaxın gələcəkdə mümkündür. Qadınlar 74,4%, kişilərlə 58% müqayisədə azərbaycanlılarla ermənilərin birgə yaşayışının heç zaman mümkün olmayacağını qeyd edib. Bunun əksinə kişilər 25,5%, qadınlardan fərqli olaraq 13,3% birgə yaşayışın bir neçə ildən sonra mümkün ola biləcəyini düşünür. Ermənilərlə birgə yaşayışın mümkün olmayacağını bildirən gənclər digər yaş qrupundan olan respondentlərlə müqayisədə üstünlük təşkil edir. Şəki, Zaqatala və Yuxarı Qarabağ əhalisinin 80%-dən çoxu birgə yaşayışın əleyhinə mövqə sərgiləyib. Abşeronda yaşayanların da əhəmiyyətli hissəsi eyni rəyi bölüşür. 73,7%. Birgə yaşayışın qeyri-mümkünlüyünü ümumi orta təhsillilərin 75%-i, peşə ixtisas kollec məzunlarının 71,7%-i, tam orta təhsillilərin 69%-i, ali təhsillilərin isə 57,7%-i bölüşür. Nəzərə çatdıraq ki, Sosial Tədqiqatlar Mərkəzi tərəfindən 9-13 oktyabr 2020-ci il tarixlərində məcburi köçkünlər arasında keçirilən Qarabağa böyük qayıdış sorğusunda məcburi köçkün respondentlərin 72%-i digər etnik azlıqlar kimi Qarabağda erməni əhalisi ilə birgə yaşayışın qeyri-mümkün olduğunu düşünsə də, cəmi 14%-i bu halın yalnız uzun müddətdən sonra mümkün olacağı qənaətində idi. Sözü gedən sorğuda həmçinin 90,3% respondent şəxsən özünün gələcəkdə o torpaqlarda ermənilərlə birlikdə yaşamayacağını, təxminən 8% respondent isə yaşaya biləcəyini bildirmişdi. Cəmiyyətin daha böyük bir hissəsi 66%-i Ermənistanla Azərbaycan arasında hərbi münaqişənin bir daha yenidən alovlanmayacağını düşünməsə də 28,6% respondentin bunun əksini düşünməsi narahat edici məqamdır. Başqa sözlə, bu nəticə əhalinin müəyyən qisminin 28,6%-nin münaqişənin tam bitməməsini düşündüyündən xəbər verir. Gənclər arasında Ermənistanla Azərbaycan arasında hərbi münaqişənin yenidən alovlanacağını düşünənlər
digər yaş qrupları ilə müqayisədə üstünlük təşkil edir. Belə ki, gənc respondentlərin 37,3% hərbi münaqişənin yenidən alovlanacağını düşünür.